Bugünkü mövzumuz mədumun, yəni yoxluğun yenidən qaydışı və ya da yenidən bərpa olunmasının mümkün olub-olmaması. Yəni bu günləri bu mövzu barəsində bəhs eləyəcəyik. Bu əsl mövzu olaraq fəlsəfəyə, kəlam elmindən gəlmiş bir mövzudur. Yalnızca biz ə, dinin fəlsəfəyə olan təhəffələri və orada olan mövzuların genişlənməsində olan təsiri barəsindəki bəhsimizdə orada demişdik ki, bəzi mövzular var ki, bunlar fəlsəfəyə e, həm də başqa bir elmlərdə bəhs olunub, məxusən kəlam elmində mütəkəllimlər tərəfindən bəhs olunub. Bəhs olunandan sonra fəlsəfə də o mövzuları öz məsələləri sırasına daxil edib və orada bir fəlsəfi bəhs açıb, mövzunu fəlsəfə və çərçivəsində, əqli qanunlar çərçivəsində izah edib. Bugünkü mövzumuz da həmin qəbil olan mövzulardandır ki bu ilk dəfə olaraq kəlam elmində bəhs olunub, sonradan fəlsəfi mövzulara daxil edilib. Mədum indi mövzunu izah eləyək ki, söhbət nədən gedir. Kəlam alimləri belə bir bəhs açıblar. Bu mövzunu məad mövzuları ilə, axirət mövzuları ilə əlaqəli olaraq bəyan ediblər. O mövzular sırasında gətiriblər. Bu mövzu nəyə ibarətdir? Onlar deyirlər ki, hər hansısa bir varlıq Bu mümkündür ki yer kürəsi olsun, mümkündür ki göy olsun, ulduzlar olsun, insan və digər canlılar olsun. Bunlar yox olandan sonra bunların yox olmuş hər hansı bir şey eyn eynən olduğu kimi bərpası qayışıb. Mümkündür yoxsa yox. Məsələn, bir şey yaşayıb dünyada dünyada bu məhv olandan sonra başqa bir aləmdə bu dünya aləmində olan bu zaman çərçivəsində mövcud olan varlıq eynən olduğu kimi başqa bir ailəmdə, başqa bir zamanda bərpa oluna bilər ya yox. Kəlam alimləri də deyirlər ki, bəli, bərpa oluna bilər və bunun üçün dəlil gətirirlər, əqli dəlil gətirirlər və həmçinin nəqli dəlillərə də əsaslanırlar, Quran-Kərim ayələrinə, bəzi hədislərə. Həmçinin əqli mövzular mövzulu olduğuna görə əqli cəhətdən də bunu izah edirlər. Biz buna toxunacağıq. Və deyirlər ki, bu bizim dinimizin zəruri hissələrindən, yəni dinimizin əsaslarındandır. Və hər kəs bunu inanmasa, bunu qəbul edəməsə, nəyə qəbulləməsə, yəni yoxluğun bir mövcud ki, yox oldu, onun eynən bərpası və qayıdışına etiqad eləməsə bu dinin əsaslarını qəbul etməmiş olur. Və axirətdə insanın təzədən qayıdışı, yer kürəsi ilə göy ulduzlarının yaranışı bu, çünki Əl-Quran ayəsində və hədislərdə qeyd olunur ki, sura birinci dəfə çalınan zaman yer göy bütün insanlar hamısı məhv olacaq. Ondan sonra növbəti qalkış əmrində, təkvini olan bu əmrdə artıq bütün hamısı diriləcək. Göy yer yenidən bərpa olunacaq və üzərində insanlar, canlılar məhşər səhrasında hazır olacaq. Bu hazır olmaq onların eynən yox olduqdan sonra eynən bərpasıdır. Bu onların fikridir. Bu fəlsəfəyə filosoflar bunu İbn Sinadan bu tərəfə artıq bu bəhslər fəlsəfi mövzularda gündəmə gəlir və filosoflar bu məsələyə öz fikirlərini bildirirlər. Onlar deyirlər ki, yox olmuş bir şeyin eynən bərpası qeyr-mümkündür. Ola bilməz ki, bu fəlsəfənin yanaşmasıdır. Ola bilməz ki, bir şey tam yox olduqdan sonra eyni ilə bərpa olunsun və eyni ilə qaytsın. Bu mümkün deyil. Və bunun qeyri-mümkünlüyünü bədihi bir şey bilmişlər. Bədihi mövzusu nədir? Bədihi məsələ nədir? Dəlilə ehtiyacı olmayan, təlim mövzusundan xaric olan bir şey. Nəyi təlim edirlər? Nəyi tədris eləyirlər? Bu şeyin nəzəridir. Ancaq şey ki, bədihidir. Bədihi bir mövzunu təlim etməzlər. Yəni vücud var, mövcudlar var. Və bunun üçün bir təlimə ehtiyac yoxdur. Düzdür? Bu da aşkar olan bir məsələ olduğuna görə, bu filosof dedi. Aşkar olan bir məsələ olduğuna bunu uzağı xatırlatmaq lazımdır. Kimsə aşkar olan mövzuyə diqqət etmir. Diqqət etmədiyinə görə aşkar olan mövzu onun zehnində müəmmalı görsənir. O müəmmalıdan çıxartmaq üçün buna yeni bir şey öyrətmirlər, çünki bu hamısı əqli nöqteyi-nəzərdən insanın zehnində var sadz olaraq diqqətini yönəldirlər. Bu cəhətə diqqət elə, bu cəhətə diqqət elə. Müəmmədən çıxardılar, insan bunu məlum edir. Bədihi nisbətdə münasibətimiz budur. Filosofluar deyiblər ki, yox olmuş bir şeyin yenidən bərpasına qeyr mümkünlüyü bədihidir. Kimkisə bunu deyir ki, bu mümkündür. Onu zehnində bir amma yaranıb. Ona bir diqqətlə bu mövzunu aşkar eləmək lazımdır. Və bunu bu cür izah eləyirlər. Deyirlər ki, eee bunu həmçinin müəyyən dəlillər var. O dəlilləri də burda qeyd eləyirlər ki, nə, nəyə görə bu olmaz və e, hansı dəlillər əsasında durur. Bir məsələnə sizə bir qeyd eləyə. Birinci dəlilə keçməmişdən əvvəl. Mövzu aydın oldu ki, yəni bu yox olmuş büşən yerindən bərpası nədən e, qaynaqlanır? İlk olaraq bu dəlili gətirmişlər. Demişlər ki, birinci bunu demişlər. Bax bir şey yox olur. Bax bu bundan danışaq. Bu A-dır. Mövzu bu vücudun adı A-dır. Düzdür? Bu, a, əgər yox olduysa, artıq bu keçir hansı mərhələyə? Keçir pulsuzluq mərhələsinə. Bu bir zamanda məsələn 10 il var idi, artıq 11-ci il 11-ci il bu nə oldu? Yox oldu. Filosoflar deyirlər ki, Yoxluqdan diriliş əslində nəyin dirilməsidir? Olmayan bir şeyin dirilməsidir. Sən buna baxma. Yəni bu var idi, indi keçdi yeni bir mərhələ. Yəni mə'dum oldu. Tamamilə yoxdu da. Yəni bu artıq 11-ci ildə hansı mərhələdədir? Yoxdur. Dirilişdən ki sən söhbət eləyirsən, sən əslində bilsən nəyə deyirsən, sən deyirsən ki, yox edilir. Yox qaydır və yox mövcud olur. Yəni bir şey, bu ağılı bir şeydir. Bir şey əgər yoxdursa, Bu yox olmuş bir şeyin bərpası qeyri-mümkündür. Yəni yaradılış yoxdan baş vermir ki. Hansısa bir əsas üzərində, yəni yox axı heç nədir. Bax bir var ki, deyirlər burada kitab yoxdur. Yəni kitabın mahiyyəti yoxdur. Ancaq ağacdan bir material hazırlayırsan, kitabı yaradırsan. Düzdür? Yəni deməyimiz odur ki, ancaq bir şey yoxdursa, bax puçdur. Yoxun özünü var etmək mümkün deyil. Diqqət eləyirsiz? Birdən biri deyə bilər ki, axı yaradılışdı, yoxdun. Bu o mövzulara girmirik. Bu mövzunu təsəvvürləmək üçün demək lazımdır. Bir şey heç nədir? Yoxdur. Bu yox, hansı ki nə ələ gəlir, nə zehində var. Çünki biz əvvəldə o ədəmin xüsusiyyətlərini dedik. Bu ədəmin özünü bir şey etmək mümkün deyil. Axı bu bir özü bir şey deyil. Ora nəsə gətirirsən və yaxud da ibda eləyirsən, ibda tamamilə mücərrəd aləmdə olan bir məsələdir. Ya xalq eləyirsən, xalq maddə aləmdə Nə ibda, nə xalq baş vermir. Yəni bu dayandığı bir şey olmadan yoxun özünü var etmək mümkün deyil. Yoxun özünü, çünki bu özü yoxdur. Əslində mədumun iadəsi də yoxun var olmasıdır. Bu özü qeyr-mümkün bir şeydir. Bu bir mülahisə, ikinci məsələni də deyirik. Həminsinin burdakı bunlar deyirlər, A bərpa olunur. O bura diqqət eləyin. İndi keçirik ikinci mülahisə. A ki bərpa olunur, bu əslində A2-dir. Və bu bərpa olunmaq sanki ortadakı bu, bu 11-ci ildə yoxluq oldu, bu artıq 12-ci ildə oldu. Bu A2. Yəni mövcuz bax bir şeyin tamlığı ilə xüsusiyyətlərinin bərpası əgər yoxluqdan sonra baş verirsə, o deməkdir ki, buna yeni vücud verilib. Yəni müşəxəslik, müəyyənlik, həqiqət tapma bu vücudla bərabərdir. Yəni bir varlıq ömrünü bitirəndən sonra ikinci mərhələdə məsələn bir ev məhv oldu. Yox oldu, kül oldu, bütün hissələri darmadağın oldu, artıq yoxdur. Biz ikincidən bir evi bərpa eləsək, artıq bu olur A2. Çünki yeni icad olmaq, yeni yaradılış, yəni yeni vücud verməkdir. Bunlar bir-birindən ayrı bir şey deyil ki, yoxluqdan sonra nəyə ki, icad elədir. Bu icad yəni mövcud eləmək deməkdir. Nəyə ki, tikdin düzəltdim. Bu hamısı yenidən vücud vermək deməkdir. Bütün bunlar artıq 2 mərhələsində həqiqət tapır. Bu isə hansı idi? A1 idi. Tamam başqa bir şey idi. Diqqət elədiniz? O nöqtəyə nəzərən deyirlər ki, bu qeyri-mümkündür. Və bir məsələni də qeyd eləyək. O məsələ də bundan ibarətdir. Təkrarlarla bax, təkrarlarla eynilik arasında fərq vardır. Bu A2 A1-in təkrarıdır. Bənzəli, bənzəridir, mislidir, ancaq eynisi deyil. Söhbət də buradan eynindən gedir. Mahiyyətini sən təkrar elədin, ancaq vücudu ki, yox olub, sən vücudunu təkrar elə. Biri deyir ki, bu ev eyni santimetrdə, eyni xüsusiyyətdə həmin evdir. Sən nə deyirsən? Həmin evdir. A2 həmin A1-dir. Ancaq demisən ki, onun özüdür. Çünki özü nə oldu? Bu məhv oldu özü artıq 11-ci ildə 1 saniyə olsa belə adam oldusa, artıq deməli adam ortada qərar tutub yenidən bunun bərfəsi yeni vücuddur. Düzdür? Bu artıq yeni bir vücuddur. Mən bax bu dərsə sizə danışıram, ikinci eyni hər bir stollar yerində eyni sözü eyni tondan mən deyirəm. Bu çəkiliş çəkdi, məhv oldu, məsələn Mən ikinci dəfə bunu deyirəm siz çünki çəkiliş getsin. Bu ikinci birincinin təkrarı olacaq, bənzəri olacaq. Ancaq onun özü olmayacaq. Onun özü çünki o zamanda bitdi. Artıq o zamana qayıtmaq üçün gərək bu zamanın özü də geri qayıtsın. Çünki eynisi nə demək idi? Eynisi demək idi ki, bax bir cəhətdən fərq olsa, bu o olmayacaq. Ancaq burada ən azı nə fərq var? Ən azı zaman fərqi var. Yəni artıq bunun mövcudiyyəti burada bitdi. Bu yeni zamandan bu başladı. Diqqət edirsiniz, burdan bu 12-ci ildən başladı. İndi hər nə qədər bu gedəcəksə. Bu o demək, bu zaman fərqi varsa, çünki bu diqqət edin, bu 11-də bitib, bu isə 12-də başlayıb. Sanki deyirsən, burada bitdi, burada bu başladı. Bu başlamaq sözünü artıq deməklə o deməyidi ki, sən artıq yeni bir mövcudiyyətin varlığından xəbər verirsən. No olsun ki eyni bu a kim idi. Ancaq yenə də o nədir? Onun vücudunun bərpası deyil, mahiyyəti eynidir. Buna diqqət eləyirsiz? Mahiyyəti eynidir. Mahiyyət nə idi? Dedi axı vücuddan kənarda o beynində o evin ki, layihəsi var. Eyni həmin layihəti bərpa elədin. Sən nəyi bərpa elədin? Sən mahiyyətini bərpa elədin. Ancaq onun vücudunu sən qaytarmadın. Çünki vücudu burada artıq nə oldu? Vücudu burada bitdi. Filosoflar buna bir neçə dəlil gətiriblər. 1-ci dəlil deyə bilər ki, əgər yox olmuş bir şeyin yenidən bərpası mümkün olsa, bu o deməkdir ki, bir şey özünə müqəddəm olur. Bir şey özünə müqəddəm olmaqsa təqaddüm şey ələ nəfsihidir deyirlər. Bir şeyin öz nəfsinə müqəddəm olması isə qeyri-mümkün bir şeydir. Bu bizə nə deməkdir? Sən deyəndə ki, bu A1 eyni bərpə olunur. O deməkdir ki, sən bu birləri silirsən. Yəni bu A eyni həmən A-dır. Yəni bu nədirsə elə bu da odur. Bu o deməkdir ki, bu ki 12-ci ildə var, əgər bu bunun eynisidirsə, deməli bu var olmamışdan əvvəl mövcud idi. Bir şey ki 12-ci ildə dünyaya gəlib 12-ci ildə dünyaya gələn hansı ki mövcudət indi başlayıb. Bu başlamamışdan əvvəl var idi. Eynis bunu vardı. Bu da deyir qeyri-mümkün bir şeydir. Aydın oldu bu məsələ? Çünki bax sən deyirsən ki, bu A eyni bunun vücududur. Deməli bu bir varlıqdır, düzdür? Bu burdakı var, bu var olmaqla bərabərsən deyirsən ki, bu özü həmçinin eyni ilə 10-cu ildə də var idi. Bu deməkdir ki, bəli, bu cürdə demək olar ki, bunun özü heç yox olmayıb. Ancaq biz ki, fərzdə nə deyirik? Deyirik ki, bu yox olub, bu ordan yenidən başladı. Sən desən ki, bu yenidən başlayıb, amma eyni bu zaman hər bir cəhətdən əvvəl də olub. O özü qeyri-mümkündür. Eynisi qeyri-mümkündür. Təkrarı mümkündür. Bənzəri mümkündür. Düzdür? Sonra bunu başqa cürdə mülahizə. Bu birinci dəlili biraz başqa cürdə demək olar. Bu adı Bir şeyin digər şeyə əvvəli hansı cəhətdən ola bilər? Ya vücud cəhətindən olar. Məsələn, demək olar ki Əmin 1978-ci ildə yaşayıb. Bunun vücudu əvvəldir və yaxud da sonradır. Məsələn, Raminin vücuduna, düzdür? Bu cür əvvəl-axırlığı təsəvvür eləmək mümkündür. Aydın oldu. Məsələn, biri bu dünyada bu ildə dünyaya gəlib, o bisi o bisi. Bucüz demək olar, bu əvvəl dünyaya, gəlib, bu sonra. Fərqli-fərqli vücuda nisbətdə əvvəl-sonra demək olar. Həmçinin eyni vücudun zaman hissələrinə nisbətdə demək olar. Məsələn, bu A adlı varlıq, bu istər insan olsun, daş olsun, ev olsun, fərq eləmir. Bu müddət ərzində mövcud olub. Bu məsələn 1980-ci ildir, bu məsələn 2000-ci Bu da 2016. Diqqət eləyirsiz? Eyni bir vücuddur da, bir insandır ki, bu il də dünyaya gəlib, bu il də dünyasını dəyişib. Biz belə deyə bilərik. Bunun vücudunu, məsələn, burada cavanlıq ilindədir. Bunun cavanlığı uşaqlığından sonra gəlir. Uşaqlığı cavanlığından əvvəldir. Diqqət eləyirsənsə, biz əvvəl sonra nədir olur? Onu bir ümumi bir mülahizə eləyirik. Bunu bu cür eyni vücudun Və bu eyni zamanda da bir bütövlük təşkil elirdi. Bunun heç birində qırıqlıq yoxdur. Bu ildən bu ilə yaşayıb. Bunun hissələrinə nisbətən demək olar, bu hissəsi bu hissəsindən sonra gəlir. Bu hissəsi buna əvvəldir. Bunu demək olar, düzdür? Bunu demək olar. Təbii ki, demək olar. Kim cavanlıq, qocalıq, bir son birinci e, körpəlik gəlir, sonra yavaş-yavaş uşaq böyüyür, uşaqlıq illəri gəlir, yeniyetməlik, ondan sonra yavaş-yavaş e, qocalığa doğru insan gedir. Bunu bucür demək olar. Ancaq bu yaşadı bu ildə yoxluq bunu qırdı, təzədən bu burda mövcud oldu. Yoxluq bura gəlibsə, bunu parçalayıbsa, artıq bu bu ikincinin qaydışı da nə deyir? Birincisi yoxluq gəlibsə, bunu iki yerə böldü. Deməli elədik iki vücud. Bütövlük aradan getdi. Zaman çünki bütövlüyün şərtlərindən biridir ki, eyni zamanda zaman içində də şey olmalıdır. Bu ən azı zamanla qırdı. Zamanla bunu qırdısa, deməli bu bütövlük olmadı. Sən artıq bu bundan fərqli olduğuna görə, sən bunu nə cür deyə bilərsən bu bundan əvvəldir. Bu əvvəl deməyin eyni hansı qəbildən olacaq? Birincidən. Birinci hansı idi? Bu insan o bisi insanın vücudundan əvvəldir və ya da sonradır. Çünki artıq yoxluq gəldi, bunu qırdı. Adam bir bütövlüyün ortasında qərar tutursa, orada olan vəhdəti neyir, aradan aparır. Deməli, vəhdətlik aradan getdi. Ancaq yox olmuş bu vücudun təzədən qayıdış və eylən yaradılışını deyənlər hansı nəyi deyirlər? Onlar iddia edirlər ki, əslində bu vahiddir. Çünki vahid yoxdursa, bir fərq arada varsa, bu iki ayrı şeydir. Diqqət edirsiniz? 1 saniyə zaman fərqi var. Bu deməy idi ki, bu başqa bir şey idi. Zamanları fərqlidir, məkanları fərqlidir. Bax, 2 dənə eyni şeydir, 1 bir santimetr bir-birindən fərqlidirlər. Bu 2 dənə başqa bir şeydir. Eyni olsa da, diqqət eləyirsiz? 2 dənə vücud hər cəhətdən, biri nə danışırsa, o da onun danışır. Biri əlini nə zür hərəkət etsə, eyni hərəkət. Ancaq biri bu bədəndədir, biri o bədəndədir. Məkanda deməli ancaq fərqlidirlər, eyni zamanda olsa da. Deməli bu 2 eyni şey deyil. Bənzərdir, diqqət eləyirsiz? Ancaq deyə bilməzsən ki, bu eyni vücuddur. Eyni vücud deyə bilməzsən. Ya bu eyni qayıdışı deyənlər əslində bunu demək istəyirlər. Bu bir şeydir, baxmayaraq ki, iki şeydir. Yəni bir cəhətdən həm iki olan şeyi eyni vahid bir vücudda bunu həqiqət tapdığını iddia eləyirlər. Hansı ki, bu da qeyri-mümkündür. Çünki bu tərəfdən adam ortada gəldi, bunu iki vücud elədi. Ən azı zaman cəhətindən fərq elədi. Sonra da ancaq sən də deyirsən ki, bu da elə əlbəb bunun özüdür. Yəni sən demək istəyirsən ki, ortada adam qərar tutmuyub. Çünki bunları eyni vahid bir vücudda sən qərar vermək istəyirsən, bu da qeyri-mümkündür. Bu da birinci dəlildir. Deməli, mədumun e, eyniylə bərpa ola bilməməsinin, e, yaradıla bilməməsinin e, qeyri-mümkünlüyünün ikinci dəlili isə bundan ibarətdir. Birincini dedik, indi ikinciyə keçirik. Əgər bu o. Yəni hər hansı bir şey hər hansı bir vücud. Yenidən məhf olandan sonra, adam olandan sonra, məlum olandan sonra, yenidən əgər bu yaradıla bilərsə, bərpa ol, yəni qayıda bilərsə, yəhədə ola bilərsə, onda bu bunu ilə eyni zamanda da mövcud ola bilər. Yəni bir şey əgər tam yox olandan sonra Sonradan eyni həmin vücud mövcud ola bilərsə, bu bunu ilə axı bu başqa zamanda da, düzdür? Bu məsələn 2016-dır, bu 2000 məsələn 18. Əgər bu 2018-də eyni ilə bərpa ola bilərsə, bu elə 2016-da yenə də bərpa oluna bilər. Çünki artıq yoxdan sonra bir şey mümkündürsə, mövcud olmağı mümkündürsə bustlən zamanda mövcud ola bilər. Düzdür? Bax bunu eyni vücudunu qaytarmaq olar. Əgər mümkündürsə, bunu vücudunu eyni qaytarmaq o. Mümkündürsə. Deməli onunla eyni zamanda da onun vücudunu bərpa etmək olar, qaytarmaq olar. Düzdür? Çünki fəlsəfədə belə bir qanun var. Deyir, hukmul əmsal, yəni bənzərlərin xüsusiyyəti hökmi ondan ibarətdir ki, Fimə yecuz və fimə lä yecuz vahidun. O şeydə ki, bunlar biri nə xüsusiyyətləri varsa, nə mümkündürsə bunun üçün o biri içində eyni şey mümkün olmalıdır. Biz deyirik ki, bunla bu eynidir, bənzərdir. Yəni bu bunun eynisidir. Əgər elədirsə, buna nə olar? Məsələn, 100 dənə şey buna olar, 100 dənə bu xüsusiyyəti var. Eyni bunun da bu xüsusiyyəti bu, olmalıdır, düzdür? deyə bilərsiz yox yox buna 99 olar buna 100 onda bu bənzər eynimisil deyil ki. Düzdür? 100-ü olar 50-si olmaz. 50 dənə də başqa bir şey bu, o olmaz. Deməli ləyə cuzdə, yəni o şeydə ki olmaz bunun üçün. Bu o şey bunun üçün də olmaz. Düzdür? də digər əqli bir qaydadır. Əqli qaydadır, ancaq bunu bir fəlsəfədə bir qanun kimi deyil, hükmul əmsal. Əmsalların, yəni eyni şeylərin hükmü nədir, xüsusiyyətləri nədir? Xüsusiyyətlərdən birinci qayda bundan ibarətdir ki, bunun üçün A üçün nəy mümkündürsə, A1, A1 üçün, A2 üçün də o mümkündür. Düzdür? Bu hansı xüsusiyyət var? Bu mümkünül vücuddur. Onda bu da mümkünül vücud olacaq. Və bunu Bu zamanda sonradan yaratmaq mümkündürsə, bunun mislini bu zamanda, çünki heç bir maneə yoxdur. Nə maneə var ki, burada bu yaradıla bilməsin? Çünki burada yaradılmağın heç bir maneə yoxdur. Yoxdansa sonra yaradılır. Yəni mümkündür ki, bu kopyası başqa müxtəlif zamanlarda olsun. Düzdür? Mən elə burada yaradıram. Nə maneəsi var? Heç bir maneəsi yoxdur, çünki əmsalların hökmü eynidir. Mən eyni höküm eyni xüsusiyyətlə başqa bir yerdə də bunu bərpa eləyə bilər. Bu mümkünül vücuddur. Bu da ona görə mümkünül vücud olduğuna görə burada yaradıldı. Yəni bu mümkünül vücuddursa elə eyni mümkünül vücudunu mən bu zamanda yaradıram. Qabağma alan heç bir maneə yoxdur. Çünki əgər maneə olsaydı onda bu burada yaradılmazdı. Bu burada yaradılır. Burada deyir ki, Adəmdən sonra yaradılmağı da mümkündür. Çox gözəl. Eyni mümkünlüklə mən eyni həmin zamanda da yaradıram. Çox gözəl. Əla. Hə, əgər mən Eyni zamanda yarada bilərəmsə və onda bu artıq a bir olmayacaq. Nəyə görə a bir olmayacaq? İkinci müqəddəməyə keçirik. Ona görə ki ən azı məkanda bir-birindən fərqlidir. Bu bu yerdə durub, bu bu yerdə, düzdür? Onda yenə də eyni şey olmadı ki. Onun nəyi oldu? Bənzəri oldu. Çünki eyni şey olsaydı gələr bu elə bunun üstündə qərar tapardı. Bu olmazdı. Yəni sanki ən azı eyni zamanda qərar verdin, ancaq məkanını ki fərqli elədin. Hamsı çəkisi, rəngi, psixoloji hər şeyi eynidir. Ancaq yeri ki 1 sant bərabər fərqli oldu. Bu o deməkdir ki, məkanda ən azı bunlar arasında fərq qoydun. Əgər məkanda fərqli isə burada iki şeydir. Sən buna bir şey deyə bilməzsən. Düzdür? Bu burada mümkün deyilsə, deməli burada da bunu mümkün eləmək mümkün deyil aydındır. Bu da belə. Çünki burada olanda artıq nə olur? Tamam fəqir. Bu digər bir dəlilidir. Deməli keçirik indi üçüncü dəlilə. O da bundan ibarətdir. Əgər bu A yox olandan sonra eyni ilə bunu yaratmaq mümkündürsə, diqqət edirsiniz? Bu A1 idi də, düzdür? Onlar deyirlər elə bu da A1 idi. Əgər bu A1, biz buna A2 deyək. Onlara görəncə A1 idi. Əgər bu A1-i yenidən A1 eləyə bildisə, bu biz, bizə görə bu açı mümkündürsə. Bu hansı ildi? 2000 bu hansı ildi? 2016. 2016. 2016 olmadı. Çox oldu. 2016. Əgər 2016-da bunu mümkündürsə, 2017-də mümkün olacaq ya yox. Mümkün olacaq da nə problem var ki, ədəmdən sonra bunu burada yarada biliriksə, adam olmasa bir də yaradacağıq. Deməli 2018-də də mümkündür. 2000, 3000, 4000, 5000 milyon hamsında mümkündür, düzdür? Bir saniyə sonra mən yenə də bir yarada bilərəm. Demə mümkündür, düzdür? Bu bucur olacaq, düzdür? Sən desən ki, yo bu mümkün deyil, necə görə bu mümkün deyil? Ədəmdən sonra bu qədər yaranır da və əmsaldılarsa, bu o deməkdir ki, Buna nə icazəlidirsə, bunlara da icazədir. Bu mümkündür, yarandı, bu da yarana bilər. Bucür sonsuza qədər biz bunu yarada bilərik. Bura ki ayın oldu. Biz elə ikincidə ona görə demişdik ki, bu öz zamanındadır yarada bilər. Yaxşı, indi biz onunla işimiz yoxdur. Sonsuza qədər biz yarada bilərik. Əgər sonsuza qədər biz yarada biləriksə, indi 3 bir ikinci müqəddiməni deyəcəyik ki, əgər bu mümkündürsə, bu ola bilər. Bu müqəddimə deməmişdən əvvəl bu ikinci müqəddimə Tam aydın olması üçün bu 1-ci 2-ci müqəddimə arasında bir dənə haşiyəyə çıxıb bir məsələ var, fəlsəfi qanun var. Onu izah edək ki, bu 2-ci müqəddimə daha yaxşı aydın olsun. Bu öz yerində, bunun altında bir xətt çəkə öz yerində. Fəlsəfədə belə bir qanun var. Bu da əqli qanundur. Dedi ki, fəlsəfənin qanunları bədii hi qanunlardır və yoxdur ki, elə nəzəri qanunlardır ki, bunlar qaydır bədii hi qanunlara. Bu isə bədii hi qanundur. O bundan ibarətdir. Hər hansısa bir şey mövcud olmaq üçün və bir şey mövcuddur. Hər hansı bir mahiyyət mövcud olmaq üçün bu hər bir cəhətdən müteşəxxis olmalıdır. Bir şey ə e, hər hansısa bir cəhətdən müəyyən olunmasa, müşəxxəs olunmasa, o heç vaxt mövcud ola bilməz. Çəki cəhətdən, rəng cəhətdən, boy cəhətdən, uzunluq, zaman Bütün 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 cəhətlərdən bu mövcud olmalıdır. Bax təsəvvür eləyin. Bir şey mövcuddur. Hər cəhəti müəyyəndir. Məsələn, rəngi nə rəngdir? Boyu nə rəngdir? Ancaq çəkisi müəyyən deyil. Yəni ya 60 və 61 arasında mürəddəd bilm çəkisi müəyyən deyil. Bir var ki, bilmirik, çəkisi bunun var, mən bilmirəm. O başqa söhbət. Məsələ ondadır ki, bunun çəkisi də müəyyən olunmub, o mövcud ola bilər. mümkün deyil. Bir kitabdır, mövcuddur. Ancaq bunun hansı formatda olması, yəni uzunluğu, enliliyi nə qədər, çəkisi də müəyyəndir. Bu kitabın çəkisi müəyyəndir, 250 qram. Ancaq uzunluq, enliliyi müəyyən deyil. Bilinmir, uzunluq 12 sm-dir ya 13 sm-dir. O kitab çap oluna biləcək sap oluna bilməyəcək. Ona görə fəlsəfədə bu qanunu deyirlər. Bir şey hər cəhətdən müşəxxəs olmayınca, yəni müəyyən olmayınca o şey mümkün deyil ki, mövcud olsun. Düzdür? Burada bir şey də deyək, bəz vaxtı e, e, bu da kəlam alimləri arasında olur e, vacibin vücudu barəsində. Deyirlər ki, məsələn, vacibin bədəni var. Məsələn, məsəl deyirlər ki, məsələn, gözü var, qulağı var, ayağı da məsələn ayağı var. Onlara deyirsən ki, yaxşı, ayağı varsa, onda deməli o maddi bir varlıqdır, onun çəkisi də var. Düzdür? Və yoxda deyirsən ki, onun forması da var. Düzdür? Onun deməli rəngi də var. Düzdür? Çünki bu əli var, ayağı var. Deyir ki, biz o çünki sən əgər desəsə ki, çəkisi var, əgər desə forması var, həndəsi fiquru var, qulağı var, onun ansa bir ölçüsü var. Bundan sonra bəzi başqa iradələr də gələcək ki, insana bənzərdir. Hansı ki, Quran deyir insana bənzər olub. Mən ilaxır digər iradələr gələcək. Çəkisi varsa, deməli forması varsa, bunun tərkibi də var, tərkibi artıq hə, tərkibi də var. Digər iradələr də gəlir. Bu iradələri bir ara cavab verə bilmirdilər. Bu kəlam tarixində, məzhəblər tarixində də var. Bəzi məzhəblər məsələn bu zür düşünürdü. Bu sual mövzulara Hə deyəndən sonra cavab verə bilmədiyinə görə bütün bu sualların qabağını almaq üçün bir dənə söz tapdılar. Dedilər ki, oba biz bilmirik, keyfiyyəti bizi üçün məlum deyil, o barədə də danışmaq olmaz. Artıq sən ikinci sual verə bilməzsən. Deyirsən ki, mümkündür ki biz bilmirik. Ancaq bu əqli, bu fitri insanın düşündüyü bu qanuna görə bir şey Hər hansı bir zəhətdə müşəxxəs olmayınca o mövcud ola bilməz. Sən bilmirsən. Ancaq hə və yoxu sən deyə bilərsən. Yəni müşəxxəsliyi var ya yox. Deyirəm mən bilmirəm. Sən bilmirəm deyə bilməsə, yəni müşəxxəs olmasa deməli o mövcud deyil. Bu sənin inancına ziddidir. Desən ki, hə, müşəxxəsdir. Yaxşı, müşəxxəsdirsə, forması onda deməli var, tərkibi var. Deyir ki, mən bilmirəm. Sən bilmirsən, ancaq tərkibi mütləqdir ki, olsun. Nəyə görə? Çünki tərkibi müşəxəss olmasa, deyirsən bir şey var, ancaq bu kitabın içi sellozadandır və yoxdur ki, ancaqsa bir başqa bir qatqıdandır. Onu biz e, yoxdur, o müəyyən deyil. Müəyyən deyirsə, deməli mövcud deyil. Aydındır? Bu məsələn məsələni orada da o e, etiqadi mövzularda da onu tətbiq edirlər. Ki sən bilmirsən, ancaq təbiq o bilməmək deməli o demək deyil ki, yoxdur. O Ən azı bilmirəm və keyf barədə danışmaq olmaz. Bunu da mövzunu stilə batırsın, bağlasın çünki buna sonra başqa iradəli yer. Mövzu aydındır, bu müqəddimə də aydındır. İndi keçirik ikinci müqəddiməyə. Müxtəlif zamanlarda yaratmaq mümkündür. Əgər mümkündürsə ikinci müqəddimə. Bu A1-ki yox olandan sonra biz bunu yaradırıq. Bu milyardlar və sonsuzluqlar qədər ki mümkündür bu ehtimallar olsa bunların hansıdır? Bu hansıdır? Necə hamısıdır? Yəni milyon şey eyni vaxtda oldu. Yəni deyirəm bu A1-dir, bu A2-dir, bu A3-dür, o A milyondur. Deyirəm ki bu indi bundan sonraki zahir olub dünyaya gəlib peylə olmaq istəyən A1-dir. İndi bu A2-dir, A2-dir, A3-dür, A4-dür, A milyondur, yoxsa A milyon 1-dir, hansıdır? əgər yəni bu hansıdır? Sən əgər desən A2-dir, deyirəm ki A3 ola bilər. Desən ha o A3 ola bilər. A milyon ola bilər, hə ola bilər. Deməli bunun ədəd olaraq hansı olmağı hələ müəyyən deyil. Əgər müəyyən deyilsə, ona görə müəyyən deyir ki bunlar hamısı əmsallardır, eyni şeylərdir. Eyni şeydirsə, birinin hökmü üçün digər hökmünü vermək olar. Yəni hamısı bu ola bilər. Əgər hamısı ola bilərsə, yəni Sən dem de, tə demiyənə qədər ki, bu budur, digəri ola bilməz. Bunu deməyənə qədər bu mövcud ola bilməz. Əgər mövcud ola bilməzsə, deməli artıq bu bunun sonradan bərpası değildi. Aydındır, çünki bu hələm o hansıdır da bu qeyri-müəyyən qalıb. Deyirsən ki, bu mövcuddur. Budu ancaq bu deyil. Hansı ki, birinci müqəddimə dedi de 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 ki, sən bu deyil deyə bilməzsən bunların Hər biri yoxluqdan sonra bərpa ola bilər. Əgər bərpa ola bilərlərsə, ikinci müqəddimədə deyilir ki, yaxşı bu bu istənilən bunlardan biri ola bilər və bunların hansı olması, yəni mövcudiyyət nöqteyi-nəzərindən hansı olması qeyri-müəyyən olduğuna görə artıq bu mövcud ola bilməz. Çünki müşəxxəs olmadığına görə mövcudiyyət də burada qeyri-mümkündür. Bu da belədir.